oruçduğun fəzilətindən həmçinin qardaşlara Uhreya radhiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki, orucduq e, elə bir hasardır, səndən cəhənnəmin arasında. Orucduq elə bir hasandır, hasardır. Və o adam ki, orucda söyüş söyməsə və cahliliylə keçirməsə e, və xüsusən də əgər kimsə ona döyüşmək istəsə və ya söymə söysə, ona desə ki, mən orucam, mən orucam, yəni 2 dəfə mən orucam, mən orucam və əgər belə eləsə və Peyğəmbər sallallahu alayhi ve sellem, yəni onsuz cənnət var.